Hər vaxtınız xeyir. Ada Universitetində Qarabağ 30 ildən sonra evə dönüş nailiyyətlər və çətinliklər forumu və bu forumda Prezident İlham Əliyevin çıxışı xüsusi diqqət kəsb edir. Beyin mərkəzlərinin mütəxəssislərinin verdiyi suallar müqabilində Prezident İlham Əliyevin verdiyi cavablar ümumilikdə geostrateji məqamları əhatə edirdi. Bəli, biz də bu istiqamətdə danışma niyyətimiz var. Millət vəkili Bəhruz Məhərrəmov, Real Interview-də qonağımızdır. Bəhruz, hər vaxtınız xeyir, hoş geldiniz. Hər vaxtınız xeyir olsun. Hər dəfə məhz bu tip forumlar keçirələndə Prezident Əliyev çox maraqlı məqamlara toxunur və eyni zamanda dərhal hiss eləmək mümkündür ki, məhz beyin mərkəzlərinin mütəxəssislərini regionla bağlı çox vacib məsələlər maraqlandırır və bir qayda olaraq həmin o baş verən hadisələrin və yaxud baş vermiş və yaxud baş verəcək hadisələrin hər birinin sanki çıxış yolunu məhz Prezident İlham Əliyevdə görürlər və ondan cavabını istəyirlər. Həqiqətən də çox doğru məqamdan başladınız. Bölgə çətin bölgədir. Ümumiyyətlə, Qafqaz tarixən çətin, mürəkkəb bölgə olub. Amma Azərbaycanın yaratdığı yeni reallıqdan sonra bizim üçün sevindirici məqam ondan ibarətdir ki, bəli, biz yeni reallıq yaratmışıq, daha doğrusu şəxsən Cənab İlham Əliyev özü də qətiyyət hesabına yeni reallıq yaradıb. Amma bizi sevindirən cəhət həm də odur ki, artıq bu reallığı dünya da qəbul edir. Yəni, dünyanın beyin mərkəzlərini təmsil edən ayrı-ayrı dövlətlərin düşünən beyinləri olan şəxslər artıq çıxış yolunu Azərbaycan prezidentindən soruşurlar. Necə edək? Bu mənada bugün ADU Universitetində keçirilən bu konferans və burada o sual-cavab əslində Qarabağa 30 ildən sonrakı dönüş prosesinin yol xəritəsi demək idi. Hansı şəkildə biz dönəcəyik? Dönərkən yanımızda kimlər olacaq? Dönərkən kimlər bizim dialoq tərəfdaşımızdır? Və bu prosesdə kimin rolu olub, kimlərin rolu olacaq? Bunları müəyyən etmək üçün və bəzi hallarda bəzi dövlətlər dialoqdan qaçırlar və nəticədə suallar cavabsız qalır. Amma Cənab İlham Əliyev bu gün faktiki göstərdi ki, əslində regionda sual cavabsız sual yoxdur və bu cavabın da hamısı bizdədir və region dövlətlərindədir. Və eyni zamanda kimlər ki həmin suallara cavab tapmaqda fərqlənəcək, kimlər ki aktivlik edəcək, bəli, biz onu müzakirə edəcəyik. Amma bu bölgədə sual o cavabsız sual qalmayacaq. Bizim həm gücümüz, həm imkanlarımız imkan verir ki, o bütün sualları cavablandıraq. Məhz bu forumda mən fikir verirdim, Azərbaycan-Ermənistan münasibətləri bir çoxlarını deməcə narahatlayırdı, amma maraqlandırırdı. Belə sualların bir qismində də məhz burada Cənubi Qafqazda baş verən proseslər, sülh müqaviləsinin imzalanması, eləcə də Azərbaycan-Avropa münasibətləri və sanki məhz bu xəttin Azərbaycan-Ermənistan münasibətləri xəttinin Azərbaycan-Avropa münasibətləri xəttinə sanki bir paralelliyini də müşahidə etmək mümkün idi. Və eyni zamanda hətta dövlətimizin başçısının qeyd etdiyi bir məqam var ki, biz real dünyada yaşayırıq və virtual dünya deyil. Azərbaycanı oraya, yəni Avropa İttifaqına qəbul etməyəcəklərsə, biz nədən o qapını döyək və ev viyyəsini niyə görə narahat eləyək? Biz bunu hədəfləmirik, biz əməkdaşlıq qurmağın, əlaqələr qurmağın yolunu tapmışıq. Nə qədər pragmatikdir, elə demək? Hə, təsəvvür, hansı yoldur, maraqlıdır? Hədsiz dərəcədə pragmatik yanaşmadır. Bilirsiniz, yeni bir artıq dövrə qədəm qoymuşuq. Elə bir dövrdür ki, qütblər arası ziddiyyət kifayət qədər gərginləşib, gəlizləşib və bölgəmizin özü həmin o qütblər arası ziddiyyətin bir hissəsinə çevirmək istəyən bütöv bir blokla qarşı-qarşıyıq. Amma nəticə nədir? 3 ildir buna nail ola bilmirlər və bundan sonra da Azərbaycan artıq hər ötən gün gücləndikcə bu ehtimallar da zəifləyir. Və belə olan məqamda əslində Cənab İlham Əliyev yeni bir səhifə açır və bildirir ki, Avropa İttifaqı, məsələn, Avropa İttifaqının misalında bunu dedi, tutaq ki, Avropa İttifaqı ilə əməkdaşlıq üçün heç də Avropa İttifaqının üzvü olmaq lazım deyil. Əslində bu əməkdaşlığı bərabər hüquqlu tərəfdaş kimi o imperiyanın bir hissəsi olmadan da reallaşdırmaq mümkündür. Bugün Azərbaycanla Avropa İttifaqının bəzi o strukturlarını Avropa Parlamentində, Avropa İttifaqının xarici əlaqələr komissiyasında çıxmaq şərti ilə dövlükdə Avropa İttifaqı Şurası ilə, eyni zamanda Avropa İttifaqı Komissiyası ilə kifayət qədər normal əlaqələri var. Və bu əlaqələrə münasibətdə də ayrı-ayrı biz bəzən fikirlər eşidirik və Cənab Prezidentin dediyi kimi onların çoxu ya xəritədən xəbəri yoxdur, ya reallıqlardan xəbəri yoxdur. Və həmin qurumlarda yaxşı olar ki, tutaq ki, parlamentə müqabil Cənab Prezident açıq ifadə etdi. Yaxşı olar ki, öz işləri ilə məşğul olsunlar, görsünlər özlərində daxildə nə proseslər gedir. Və bu mənada bugünkü çıxış Azərbaycanın müstəqil, suveren iradəsinin ifadəsi idi. Necə ki, biz vətən müharibəsində ərazilərimizi işğaldan azad etdik. Bu, bizim torpaqlarımızın işğaldan azad olunmasıdır. Aprel ayında Laçın sərhəd buraxılış məntəqəsinin qurulması ilə sərhəd bütövlüyümüzün təmin olunması idi. Bu il sentyabr ayında
separatizmə son qoymaqla konstitusiya quruluşumuzu necə ki bəyan etdik, bərqərar etdik. Bu da Azərbaycanın tam siyasi, iqtisadi və hərbi güc olmasının sözün əsr mənasında bəyanı idi. Və nəzərə alaq ki, müharibə, vətən müharibəsi ilə müharibə başa çatdı. Amma bəzi qalıq proseslər var idi, həllini tapmalı məsələlər var idi. Və bu proseslər həllini tapandan sonra Azərbaycan Prezidentinin yol xəritəsini müəyyən etməsi və bundan sonra hansı iradənin regionda hökm edəcəyini bildirməsi baxımından hesab edirik ki, bugün möhtərəm cənab Prezident əslində proseslərə öz nöqtə işarəsini qoymuş oldu. Məhz bu tip forumlarda eyni zamanda bir maraqlı məqamda diqqətimi sezir. Bir qayda olaraq bu tip forumlar keçiriləndə beyin mərkəzlərində mütəxəssisləri gəlir, Prezident İlham Əliyevə sual verir və sonradan sanki onların hesabatları müqabilində Avropanın bir sıra ölkələri Azərbaycanla münasibətin hansı istiqamətdə inkişaf etdiriləcəyinə bağlı bir nəticəyə gəlmiş olurlar. Demək olarmı ki, məhz bu forumda da Prezidentimizin çıxışından sonra Azərbaycanın Avropa, ümumiyyətlə dünyanın bir sıra ölkələri ilə bağlı münasibətlərində hansısa bir dəyişikliklər baş verə bilər. Çox doğru məqama toxunursunuz. Elə ölkələr var ki, onların liderlərinin çıxışları əslində proseslərin çox şeyi dəyişmir sonra. Orada çünki daxildə hakimiyyət böhranları yaşanır, eyni zamanda hökumət, prezidentlik institutu, parlament arasında ciddi qarşıdurmalar baş verir. Amma Azərbaycana münasibətdə, Azərbaycan rəhbərinin formalaşdırdığı konfigurasiya əslində Azərbaycanı Avropa üçün də, Qərb üçün də, Şərq üçün də çox rahat, etibarlı tərəfdaşa çevrilib. Bircə şərtimiz var bizim, bizimlə bərabər hüquqlu formada davranmalı və bu bölgədə kimin nəyə qadir olduğu fərqinə varılmalıdır. Bəli, bölgədə qalib var, məğlub var, qalibin də, məğlubun da öz yeri var, bunu hər kəs bilməlidir. Bax, bu çərçivədə davrandıqca əslində Azərbaycanla bağlı praqmatik siyasət qurmaq çox asandır. Bəli, bu mənada Azərbaycan Prezidentinin ona ünvanlanan o strateji suallara aydın şəkildə cavab verməsi həmin ölkələr üçün bu bölgədə yalnız Azərbaycanla yox, bütövlükdə Cənubi Qafqazda mövcudiyyətlərinin yol xəritəsini müəyyən etmək olur. Cənab Prezidentin bugünlərin faktik olaraq həm Avropa strukturlarına münasibətdə, həm Amerika Birləşmiş Ştatlarına münasibətdə, həm region dövlətlərinə münasibətdə, Orta Asiya, Mərkəz Asiya münasibətdə Azərbaycanın tutacağı mövqe ilə bağlı aydın yol xəritəsi mövcuddur. Çünki Azərbaycan beynəlxalq hüququn aliliyini rəhbər tutaraq, beynəlxalq hüququn normalarında ifadə olunan prinsipləri rəhbər tutaraq hərəkət edir. Və istər kommunikasiya xətlərinin taleyi ilə bağlı, bilirsiniz, xüsusən Özbəkistandan olan nümayəndən çox maraqlı bir sual oldu Çindən dəmir yolu ilə bağlı. Əslində, Azərbaycan bir daha dünyaya bəyan elədi ki, siz Orta Asiyaya çıxmaq istəyirsiniz, siz Mərkəzi Asiyanın resurslarına çıxmaq istəyirsiniz, bunu İran üzərindən edəcəksiniz, yoxsa Rusiya üzərindən. Azərbaycansız mümkün deyil və heç kim də qanat taxıb bu bölgə üzərindən uça bilməz. Bax, bu mənada Azərbaycanın önəmini cənab prezident bir daha sözün əsr mənasında ortaya qoymuş oldu və təbii ki, bu çıxış region səviyyəsində öz maraqlarını bu və ya digər formada reallaşdırmaq istəyən üstənilən dövlət üçün önəmli idi və mən əminəm ki, möhtərəm cənab prezidentin bugün ADU Universitetindəki çıxışı beyin mərkəzlərində bir xeyli təhlil olunacaq. Azərbaycan-Ermənistan sülh müqaviləsi bu forumda xüsusi diqqət mərkəzində idi. Eləcə də iqtisadi nöqteyi nəzərdən məsələlərə baxanda Azərbaycandan keçən xəttin məhz Zəngəzurdan yoxsa İrandan keçməsi məsələsi təbii ki, bütün bunların hamısı bir-birinə bağlı olduğu üzə çıxır. Belə düşünmək mümkündür ki, məhz bugünkü forumda səsləndirilən fikirlər, prezidentin səsləndirdiyi fikirlər gələcəkdə eyni zamanda Ermənistanın atmaq istədiyi və yaxud da ki, ata biləcəyi hansı addımlarla bağlı bir növ həm də xəbərdarlıq idi. Çünki faktiki olaraq strategiya var və bütün bunların hamısı iqtisadi bir yol xəritəsinin üzərində qurulub və Ermənistan nə etmək istəsə də, təbii ki, pisliyə doğru nə etmək istəsə də, onun qarşısı hər bir halda alınacaq. Bu tezisi burada sezmək, eşitmək mümkün idi mi? Tam aydın şəkildə və mən hesab edirəm ki, əslində sualım mən ikinci hissəsindən başlayayım. Bilirsiniz ki, BMT nizamnaməsinin 51-ci maddəsi ilə Azərbaycanın tək və yaxud kollektiv formada özünün müdafiə hüququ var. Və cənab prezident də dolayı yollarla yox, birbaşa, açıq şəkildə ifadə etdi ki, Ermənistanı silahlandıranlar və yaxud Ermənistanı bu və ya digər formada yenidən sülhü pozmağa təşviq edənlər bilsin ki, biz Ermənistana münasibətdə Ermənistanı gücləndirən, o şəkildə gücləndirən ki, Azərbaycan üçün təhdid yaradacaq formada, məsələn, hücum silahlarını demək olar bu istiqamətdə. Buna biz susmayacağıq və
və həmin təhdidin harada olmasına nasıl olmayaraq aradan qaldırılması bizim BMT nizamnaması ilə tanınmış hüququmuzdur. O hüquq ki, həmin hüquqdan istifadə edib Amerika Birləşmiş Ştatları 1000 kilometrlərlə kənarlara hücumlar edib və yaxud da ki, digərlərini də biz misal göstərə bilərik. Bu öz yerində. Azərbaycanın bununla bağlı mövqeyi dolayısıyla xəbərdarlıqlardan ibarət deyil. Bu birbaşa mövqeydir. İkincisi, o ki qaldı Azərbaycan-Ermənistanla bağlı kommunikasiyalarla bağlı. Əslində bugün cənab prezidentin bu mövzuda çıxışı bu istiqamətdə illərdir əks ritorika yürüdənlərin fiyaskosu idi. Bu doğrudan çox ironik bir vəziyyət meydana çıxdı. Bugün qoyulan tələblər əslində Azərbaycanın 3 ildir tələb etdiyi, təklif etdiyi mövqeydən ibarətdir. Biz nə təklif edirdik? Möhtərəm cənab prezident məhz onun təşəbbüsü ilə 10 noyabr bəyanatına Naxçıvanla Azərbaycanın qərb rayonlarını birləşdirəcək kommunikasiya xətlərinin açılması şərt olaraq salınıb. Kim idi buna mani olan? Amerika Birləşmiş Ştatları Ermənistan üzərinə təsiri yox idi mi bunu etsin? Və yaxud digər dövlətlərin, məsələn Fransanın Ermənistana təsir imkanı yox idi mi ki, həmin kommunikasiyaları reallaşdırsın? Və bugün o cümlədən də Amerika Birləşmiş Ştatlarından gələn o bəzi bəyanatlara cənab prezident çox ironik şəkildə münasibətini bildirdi. Biz bunları istəyirdik əvvəldən. Yəni, bunlar sanki yatıb sonradan o kal oyanıblar və nəticə görünən də budur. Bu mənada mən hesab edirəm ki, Azərbaycanın mövqeyi kifayət qədər gözlənilən və aydın idi və eyni zamanda Azərbaycan prezidenti göstərdi ki, əslində o regionda maraq olanlar gec-tez Azərbaycanın dediyinə gəlib çıxır. Biz 30 il ərzində dedik ki, ərazilərimizi işğaldan azad edin, əks halda biz bunu güc yolu ilə edə bilərik. Etmədilər, prosesdə maraqlı görünmədilər Azərbaycan hərbi siyasi yolla şəxsən Cənab İlham Əliyevin rəhbərliyi altında torpaqlarını azad etdi. Biz dedik ki, 10 noyabr bəyanatının şərtlərini yerinə getirək, bununla bağlı Brüssel prosesi davam etdi, Washington prosesi oldu, Moskva prosesi davam etdi. Yəni, antiterror tədbirlərinə ehtiyac heç qalmamalı idi. Amma yenə də baxılmadı. Bugün də kommunikasiya xətləri, hər kəs əmin olsun ki, necə ki, möhtərəm cənab prezident təkliflərini gec və ya tez, artıq biz o 30 il təbii ki, gözləmək niyyətində deyilik, gec və ya tez necə ki, yerinə yetirir, kommunikasiya xətləri də açılacaq. Kifayət qədər alternativlər var, bu düz alternativlər artıq qəribi qıcıqlandıramağa başlayıb. Amma o alternativləri bizim olmalıdır, bu bizim təhlükəsizliyimizdir, milli təhlükəsizliyimizdir, iqtisadi maraqlarımızdır. Biz qəribin ipi ilə quyu yenə bilmərik. Bu mənada mən hesab edirəm ki, cənab prezident əslində o geosiyasi konfiqurasiya ilə möhtəşəm bir konfiqurasiya sözünün əsl mənasında qurub və ən azından Azərbaycan qəribə münasibətdə, digər oyunculara münasibətdə bir neçə addımı öndən artıq izləyə bilir. Belə düşünmək olarmı ki, Bəhruz müəllim, 23-cü il məhz son antiterror tədbirini nəzərdə tuturam. Bu forum həm də onu göstərdi ki, artıq Azərbaycan özünün daxili o separatizmlə bağlı problemlərini tam həll eləyib və hal-hazırda 24-cü il üçün qarşıda konkret məqsədlər var, söhbət, kommunikasiya və sülhdən gedir. Bəli. Və hər bir halda artıq söhbət ermənilərin Azərbaycana qarşı hansısa təhdidlərinə yox, konkret olaraq iqtisadi inkişaf və sülh danışıqlarından gedəcək. Başqa tip təhdidləri Azərbaycan qəti qəbul edən deyil. Tamamilə doğrudur və əslində, bilirsiniz, siz reallığa baxın. Təqribən 4 il əvvəl, 5 il əvvəl bizim danışıqlarda nə idi? Hətta beynəlxalq müqavilə bağlayırdıq, qeyd şərtlər qoyurduq ki, işğalla bağlı filan tədbirləri görülməlidir və yaxud filan şeylər təxirə salınır. Amma baxın, biz hardan haraya gəlmişik. Bu reallığı, möhtərəm cənab prezident, sözün əsl mənasında ilmə-ilmə nail olub. Artıq bugün bizim qarşımızda işğal, təcavüz məsələsi yoxdur. Bugün artıq bizim qarşımızda ərazi bütövlüyü məsələsi yoxdur. Biz ərazi bütövlüyümüzü təmin etmişik. İndiki dövrdə ərazi bütövlüyünü təmin etmək nə deməkdir? Bunu yəni az-çox ağlı olan, orta savadlı insan çox yaxşı bilir. Üstəlik, Azərbaycanın separatizm problemi yoxdur. Separatizm Azərbaycanın sözün əsl mənasında mərkəzində, 100 il ərzində o sözün əsl mənasında bastırılmış o saatlı bomba idi. Biz bunu aradan qaldırdıq. Möhtərəm cənab prezident bu prosesləri və heç kimin də gözləmədiyi və çoxlarının da arzulamadığı formada həll edib. Bəli, artıq bizim prioritetlərimiz fərqlidir. Bəli, biz konstitusion niyyət olaraq bəyan eləmişik ki, çox əsrlik dövlətçiliyi ənənələrinə sadiq qalaraq öz müstəqilliyimizi, ərazi bütövlüyümüzü, suverenliyimizi qoruyaq. Bəs bunun üçün artıq biz nəhayət ki, zəmin yaratmışıq və o müstəqillikdə sərhədlərimiz boyu ən sözün əsl mənasında ən strateji nöqtələrdən qorunur. Siyasi cəhbədə, diplomatik cəhbədə üstünlük bizdədir. Ona görə bizdədir ki, bizim heç kimin ərazisində gözümüz yoxdur. Biz beynəlxalq hüquqa zidd heç nə istəmirik. Belə bir məqamda, əlbəttə ki, Azərbaycan maraqlarını
ən yüksək səviyyədə təmin edir və təmin etməkdə də davam edəcək. O cümlədən də təbii ki, istər ticari məsələlərdə, iqtisadi məsələlərdə, kommunikasiyaların açılmasında və s. Qısa da olsa, Bərzan, necə düşünürsünüz? Məhz bu forumdan sonra həmin o hesabatlar ki, hazırlanacaq. Bəli. Həmin o hesabatlarla bir sıra ölkələr, Birləşmiş Ştatlar, Fransa, Fransanın ətrafında olan digər ölkələr istər-istəməz hesablaşmağa gedəcəklər, yoxsa yenə onların hansı bir məkirli planlarını gözləməyə dəyər? Əslində, biz heç kimə güvənmirik. Amma nəticə itibarilə, möhtərəm cənab prezident elə bir geosiyasi reallıq yaradıb ki, artıq biz hesabatların nəticələrindən asılı deyilik. Artıq hesabatlar bizim gedişlərə uyğun öz formasını, istiqamətini və direktivlər öz istiqamətini dəyişə bilər. Və təbii ki, bu, tarixi proseslərin təbi axarında olmayıb. Bu, cənab İlham Əliyevin gərgin, sözün əsr mənasında qətiyyətli davranışlarının nəticəsidir. Minnətdaram sizə, Bəhruz mənim. Çox sağ olun, uğurlar. Millət vəkili Bəhruz Məhərrəmov, Real İnterviyyədə qonağımız idi. Salamat qalın, əsası odur.